küçənin gör neçə qazisi var. Qazi atası ayaq yolu dikməyə yer tapmır. Qazi atasının işığı yoxdur, gəlib işığını kəsirlər. Olmaz axı bu boyda da haqsızlıq olmaz. Küçənin ayağında yaşayır. İki oğlu qazidir. Qapısını evinə gedib gələ bilmir yağışda. Biz hansı dövrdə yaşayırıq? Uşaqlarımız məktəbə gedə bilmir. Gecə dərs oxuya bilmir. İnternetdən istifadə edə bilmirik. Prezidentimiz axşama qədər deyir ki, hansı gün televizyonsan deyir ki, Azərbaycanın ordusunun büdcəsi Ermənistanın ordusunun büdcəsindən artıqdır. Amma gedirsən icra hakimiyyətinə, gedirsən hansısa bir quruma deyir ki, büdcədə pul yoxdur, vəsait yoxdur. Niyə yoxdur, qardaş? Kanalımıza müraciət edən Mingəçevir şəhəri energetika qəsəbəsi sakinləri bildirirlər ki, onların yol xətti işıq sistemi tam təmin edilməyib və kanalizasiya sistemi çəkilməyib. Deyirlər ki, küçənin adı belə olmadığından təcili yardım çağıranda da çətinlik çəkirlər. Vətəndaşlar bütün bu problemlərlə bağlı yerli icra hakimiyyətinə dəfələrlə müraciət etdiklərini və nəticəsiz qaldığını bildirirlər. Təfərrüatlar video reportajda. Dönə-dönə olmuşuq bu məsələlərlə əlaqədar. Bizim şəhər icra hakimiyyətində. Elə bir ki, bizim şikayətimizdə həmişə bir şey olur. Başqa-başqa şeylər olmuyor. Sadəcə olaraq, elə bizə deyiblər ki, narahat olmayın, baxılacaq, düzələcək. Haradasa 2 ildir o şikayətlər gedir davamlı olaraq. Elə bu noyabr ayının özündə də dedik ki, işıqla əlaqədar. Kim dedi? İcra hakimiyyətindən. Ki, bizdə işıqdır, kanalizasiyadır, bir də yoldur. Yoldur özünüz görürsünüz, amma bizə dönəndə yol dayanır. Niyə? Əsas var ki, kanalizasiyamız yoxdur. Kanalizasiyada ümumiyyətlə yoxdur. 2018-ci ildə kanalizasiya işləyə-işləyə buradan götürüldü, ondan sonra bura kanalizasiya çəkənlər gəldi. Son iki küçə qaldı da, bütün küçələrə kanalizasiya xətti çəkildi, qoşulma verildi. Layihə buydu. Bu küçənin də gəldilər layihəni çəkdilər. Amma nə qoşulma oldu, nə xət çəkildi. Buna görə də qaldıq bərbat vəziyyətdə. Daha üzü istəyirik quyu qazmaqdan bezmişik. Həyətlər hamısı 4 sot, 3 sot nə qədər quyu qazmaq. Biz hansı devirdə yaşayırıq? Gedirsən icra hakimiyyətinə deyir ki, bütün texnika hamısı Qarabağdadır. Bütün texnikamız Qarabağdadır. Bu nə oldu Qarabağdadır? Yaxşı, Qarabağ azad edilən oğlanların çoxu hamısı burada yaşayır da. Qazi deyil, şəhid ailələrdir, bu küçənin gör neçə qazisi var. Qazi atası ayaq yolu dikməyə yer tapmır. Qazi atasının işığı yoxdur, gəlib işığını kəsirlər. Olmaz axı bu boyda da haqsızlıq olmaz. Küçənin ayağında yaşayır. İki oğlu qazidir. Qapısını evinə gedib gələ bilmir yağışda. Biz hansı dövrdə yaşayırıq? Uşaqlarımız məktəbə gedə bilmir. Gecə dərs oxuya bilmir. İnternetdən istifadə edə bilmirik. Pandemiya devridir, işıq yox. Baxın, işıq xəttinə, öz şəxsi vəsaitimizə çəkdim, sənə qardaş. Şəxsi vəsaitimizə 10 il bundan qabaq, 10 nəvələ çəkdiyimiz, baxın, işıq xəttidir. Bu dirəyədə təzə çəkiblər, küçənin işıqlandırması, bəlkə bir 20 dəfə geyib gəlmişik, müraciət eləmişik. İcra hakimiyyətinə ki, gecə qaranlıqda gedə bilmirik. Qıra bildik, şəxsi vəsaiti alınmış. Hansı devirdə yaşayır, hansı pensiya ilə alın mən şəxsi vəsaitə bura işıq çəkdirim. Köhnə xəttlərdir. Qırılır, tökülür, 10 il bundan qabaq çəkilmiş xətti. Deyir ki, gedir, müraciət edir, 2 ildir bizə transformator ayrılıb. 2 ildir bu transformator devlətin büdcəsində pul yoxdur ki, gətirə. Bunlar elə edirlər ki, bütün, belə deyək də, yəni, cəmaatın gözündə hakimiyyəti sıfıra yenilirlər, qardaş. Prezidentimiz axşama qədər deyir ki, hansı gün televizyonsan deyir ki, Azərbaycanın ordusunun büdcəsi Ermənistanın ordusunun büdcəsindən artıqdır. Amma gedirsən icra hakimiyyətinə, gedirsən hansısa bir quruma deyir ki, büdcədə pul yoxdur, vəsait yoxdur. Niyə yoxdur, qardaş? Allaha şükür, hər şeyimizdə var. Və yaxşı, bəs necə yaşayaq? Mən 3 uşaq böyüdürəm, məsələ yaşayayım mən. Qardaş, işığım yox. Kanalizasiyam yox. Yolum yox. Necə yaşayayım mən? Hansı devirdə yaşayıram? Mingəçevir Qresdən mənim aramda 1 kilometr məsafə yoxdur. Və əsas yolla mənim aramda 4 metr məsafə var. 370 neçə metrdir. Mən bu 370 neçə metri getməyə saat yarım vaxtda gedirəm. Taksiyə deyirəm, mənim gətirəyim, mən topal adamam. Gətirmir. Deyir 3 manat. Şəxsi vəsaitimizlə pul qoyduq, adama 100 manat. Getdik, ödədik onda işıq idarəsində, damıram, ödədik belə. Necə qəbul elədilər bilmədik, rüşvət kimi, rüsum kimi bilmirik. Ödədik, gəldi bu işıqı çəkdilər bizə. Dedilər, sayğacın puludur. 2012-ci il. Ödədik, adama 151 manat ödədik. Bəli. Ödədik, gəldilər, çəkdilər, getdilər. İndi bu işıq xəttləri, görün burada nə qədər əhali yaşayır.
Hər təzə qonşu gəldiksə, mən yox deyə bilmirəm ki, çünki şəxsi vəsaitimə çəkdirmişəm. Hamı qoşuldu. İndi qoşulma ilə də bir işıq yandıra bilmirik. Mümkün deyil. Gedim müraciət, 2 ildir müraciət edirik, bizə transformator verən yoxdur, qardaş. Düz 2 ildən çoxdur. Bütün küçələrdə başqa bir dənə xətt atılıb, ad deyilmir. Nədən ötürü? Kim təzə köçür, pulun verir, adını başından... ad deyilir, xətt gəlir. Deməli, deyilsə, mənə də çək deyil, sənə başdan çəkilməlidir. Nəyə görə? Xətt gəlib durub da bulağa deyilir. Ora qədər sif kabel çəkilib, vətəndaş müraciət edir, deyil, qoşulma nöqtəsi deyil, 300 metr o yana gedir. Hansı qanunla? Heç kəs dəmirik. Münəcəvi Şəhər İcra Hökumətinin nümayəndəsi gəlsin. Belə deyək də, şəhər tikinti üzrə nümayəndəsi gəlsin. Babı Qres qəsəbəsində bu 3 küçədən əlavə mənə gəlsin şəxsən küçə görsəsin ki, burada kanalizasiya xətti çəkilməyib ya qoşulma yoxdur. Sırf dayandırılır. İş yoxdur, yəni qurtardı. Baxın, bu 3 küçədən başqa bütün küçələrin hər birində gəlsin icra nümayəndəsi, gəlsin görsəsin. Yeni işıq xətti ilə təmin olunub. Hər bir belə gerdə qalmış küçəsi işıq xətti ilə təmin olunub, kanalizasiya xətti də var, qoşulma da var. Amma bu 3 küçədə yoxdur qardaş. Yoxdur. Gedib dəfələrlə müraciət edirik. Elə bilir ki, biz bu şəhərin nümayəndəsi yaşayışçı deyil. Müraciətimizə əsasən bir dənə keçərlinin axırında bu yola cıngıl töküblər. Baba, gördüyünüz baba bu daşdı. Bunu töküblər, buna görə onlara minnətdar olur. O da Məhruqa xanıma getdi, müraciət elədik. Məhruqa xanımın təşəbbüsü ilə bu olur. Vəssalam. Bir dənə Məhruqa xanım təşəbbüsündən bu qrabili töküblər bu yola. İnanın ki, bundan bərbat vəziyyət gəlirik. İndi siz bura yağış yağanda gələsiniz. Yağış yağanda yəni siz bura heç vaxt gələ bilməzsiniz. Allah özümüzə də baxır ki, yağış yağmır, heç olmasa. Evlatlarımız, qoca insanlar buradan rahat yeriyə bilirlər. Biz şükür edirik ki, yağış yox. Edə bilmirik, nə yay, nə qış. Biz xaladenik, kondisioner onsuz da yoxumuzdur. Yəni almağa dəymir. Şığın yüzü çatmır. Yox, yox qardaş, yox. Son yüzü işlədə bilmirik. 2012-ci ildə 9 qonşuya nəzərdə tutuldu. 2012-ci ildə 9 qonşu. Bundan sonra qonşular gəldiksən, yüklənmə getdi. Hal-hazırda bizim bir dənə bu xəttimizdə 14, 15, 16 abunət var. Bu da biz, belə deyək də, toku ölçəndə orada 220 görsətmə əvvəzən 130 görsədir, 140 görsədir. Buna da hədsiz dərəcədə küçənin axırında yenə deyirəm, olduğu məhləli evlər var ki, nəinki hər hansısa bir avadanlıq, heç lambışqa belə yanmır. Yəni, o dərəcədə çox bərbat bir vəziyyətdədir. Yəni, bir dənə çəkib görsədə də bilərsiniz. Yəni, adi köhnədən çəkilmiş işıq xəttidir, stolbalardır, stayıqlardır. Özümüzün hesabına. Öz hesabımıza, öz vəsəlidir. İşığı bərbat halda olan 150-dən yuxarı. 150 sakindən yuxarı. 3 küçədə. 3 küçədir. O birinci küçəyə çıxmaq şərti ilə bu küçədir. Bax, o küçədir, bir də bizdən o tərəfdəki küçədir. İşıq, kanalizasiya, 3 küçədir. Şəxsi maşını olan, burada təkdir və yaxud da ki, məcbur oluq, qonşuya deyirik. Ki, qadan alım, xəstəmiz var, bunu qoyaq maşına, xəstəxana yaparaq, klinika yaparaq, nə bilim mən... Təcil yardım gəlmir qardaş, çünki mümkün deyil. Təcil yardıma mən nə deyim çağırım, bax, sənin adını. Birincisi əvvəla qardaş, adı yox, familiyası bir küçə salınanda şəhər bələdiyyəsi, şəhər icra hökuməti bundan xəbərdardır ki, burada küçə var, dalan var, bu küçəyə ad verilməlidir. Təcil yardıma zəng eləyirəm. Mən özüm xəstədəm, dəfələrlə zəng eləmişəm, axırda lazım kəsilib, gec sakinə qonşunu durmuşam ki, mənə təcil yardım apar. İndi də gedirsəm, deyək ki, yox, zəng elə, ünvana gəlim. Təcil yardım götürmür xəstəni. Zəng, ha, gecdən mən gedirəm təcil yardıma, qirəsə, şəxsən özüm maşınla gedirəm, xəstədən olum mən, onkoloji xəstəyəm. Gedirəm, deyir, yox, çıx çoldan zəng elə. İndi mən ölürəm, ağrı tutur mənim, mən xəstəyəm. Elə də ölü qardaş, deyir ki, yox, çıx çoldan zəng elə, mən çolda çıxmalıyam, əsasən yığmalıyam təcil. Bura zəng eləm, təcil yardım, deyir, ünvan denən. İdman kompleksinin arxası, hansı küçən deyim, küçə tapa bilmir. Təcil yardım gəlib saat 2-də mən deyəm, ay daşqın, get təcil yardımın qabağına. BSB-də minirik gecə. Yoxdur. Çıxırıq, deyirik, idman kompleksini tanırsan, deyir, yox. Deyirik, göyə bax. Vişqa görəsən. Azərselin vişqasının işığı yanır. Onun dibində gözləyirəm səni, hər birimiz. İndi mən xəstə adamım, gedib vişqanın dibində təcil yardım əsasən gözləyirəm gəlsin. Gəlib, götürüb gəlir. Baxın da, indi hansı bir problem. İndi təsəvvür edin ki, bura yağışağı təcil yardıma zəng edirsən ki, gəl. Andorallar gəlir, deyir ki, yalandan deyirlər ki, vəli tapa bilmədik. Bura girməyin dərdindən dönür, çıx gedirlər. Orada yanmamız. Yox, qardaş, orada bu da yanma var. Kim girər bura? Olayı qınamırıq, yanı bizim şəraitimiz bunu tələb belə olur. Hələ indi işıqlandırma var, yenə sonrasında gecə ayağımızın altını görürük. Nə
Yani bu şeylerden bağlı da defalarda müraciət edəndə bizə hələ o qurumlardan deyirlər ki, bəs oralar təhvil verilir, baxın. Yani bu ərazi, bu yeni yaşayış masivi, tövlükdə, kanalizasiyası, işığı, qazı, hər bir sistemi təhvil verir. Biz də dəfələrdə müraciət edirik ki, bu nətər təhvil verilibdir ki, gəlin baxın görün, bunlar yoxdadır. Bu üç dənə ən birinci bu teritoriyanın, belə deyək də, qəsəbəyə yaxın ən birinci ilk üç dənə küçəsidir. Uşağımız da var, nəvəmiz də var. Deyir ki, park olsun, oynamağa yer yoxdur. Burada. Özü elə qazi atasıdır, bax. Nəvələri... Oğlum əsgərlikdən gəldi, müharibədən gəldi. Gələn ki, bu işdən çıxartdılar. Harada işləyirdi? Tekstildə. Tekstildə. Adam bağlı qoydular. Mən onların sizə bir məsadəm. Dil çıxdın, və səlam. İlkin İsmailov. Üç uşağı var. Nənəm dolandırmalıdır. Nənəm dolandırmalıdır. Bayaq qeyd elədik, 150 nəfər əhalisi. Üç üçdən. Yəni, hələ biz belə bildiyimizdə tam yaşayışçı olaraq. Bu 150 nəfərin kütləvi şəkildə yığışıb hansısa bir qurumun qabağında öz etirazını bildirməsi var ha. Bunun öz adını qoyurlar ki, qeyri-qanuni aksiya keçirsiniz. Qardaş, bu qeyri-qanuni aksiya deyilik. Biz sadəcə olaraq öz haqqımızı, hüququmuzu tələb edirik ki, yəni biz də burada yaşayırıq, biz də ölkənin vətəndaşıyıq. Sabah mənim evlatlarım da çağırışçıdır. O da vətən uğrunda qanından, canından keçməyə gedəcək. Hər birimizin evimizdə uşağımız var, oğlumuz var. Yəni biz də istəyirik ki, onlar üçün yaşayırıq, qardaş. Və bu 150 adam gedəndə bizə deyirlər ki, qeyri-qanuni aksiya keçirsiniz. Tələbimiz də elə bir şeydir ki, olmayan bir şey istəmirik. Biz demirik, devlet bize yardım versin, devlet bize nesil versin. Biz devlete ne istiyoruz kardeş? Her bir Azerbaycan vətəndaşının hüququdur ki, yaşasın bu torpaqda. Biz de onu istiyoruz. Öyle, heç avaq, həm meşe bizi kabul edirlər, səmin. Ama, valla açığın deyim, alladıflar bizi. Nəticəsi yoxdur. Nəticə hasıl olunmuyor. Deyirik ki, niyə? Deyir ki, valla bizi də deyirlər ki, gözləyir. Yox, gözləyir, yox, gözləyir. Belə deyək də, müharibə başladı, qutardı bir ildir. Müharibədən qabaq da, bir ildən qabaq qabaq müraciət eləmişik. İndi başa düşdük, müharibə devriydi. Heç də deməliyik, dedik, hər şey əskərlərimizə qurban, hər şey Qarabağa qurban elədik. Dedik, yəni, onlar müharibə devirdi, biz də başa düşürük. Kömək lazımdır, müharibə də qutardı. İndi bir sözlər var, gelsəm deyək ki, bütün TNK-nın hamısı Qarabağdadır. Məsələ ilə bağlı Mingəçevir Şəhər İcra Hakimiyyətinin Şəhər Təsərrüfatı Şöbəsinin müdiri Məhluqə Cavadova telefon bağlantısı vasitəsilə kanalımıza mövqe bildirib. Yeni yaranmış yaşayış masivlərindən hesab olunur. Yəni, həmin ərazidə elektrik şəbəkəsi olmayan ərazi kimi, o vətəndaşların dediyi kimi, şəbəkədə problemlər var. Bununla bağlı onların müraciəti olmuşdu bizə həmin vətəndaşların. Və olan müraciəti üzrə biz adiyyəti üzrə Azərişiq Açıq Təyimdar Cəmiyyəti yazılı və şifahi müraciətimiz olmuş bir neçə dəfə. Eləcə də həmin ərazi şəbəkə olmayan ərazi kimi deməli Energetika Nazirliyinə təqdim olunubdur həmin ərazi ki, yəni orada şəbəkə yoxdur. Kanalizasiyadan bağlı demək istəyirik ki, həmin ərazidə su, içməli su xətləri çəkilmiş dövlət proqramının İcrası ilə bağlı layihə çərçivəsində. Kanalizasiya xətləri də orada müəyyən hissədə işlər görülüb. Lakin bildiyiniz kimi həmin o Azərsu tərəfindən aparılır və o işlər texnoloji ardıcıllıqla və mərhələli şəkildə aparılır. Yəni, deyək ki, hər il müəyyən vəsait ayrılır və vəsait çərçivəsində də şəhər ərazində müxtəlif ərazilərində o işlər görülür. Yəni, bununla da bağlı demək istəyirik ki, bu mərhələli şəkildə davam etdirilir. Həmin ərazidə kanalizasiya xətlərinin çəkilişi tam başa çatmadığı üçün biz hələ ki, ora asfalt örtüyünü qoya bilmirik. Ancaq o işlər tam başa çatdıqdan sonra həmin ərazinin asfaltlanma işləri aparılacaqdır. Nəzərinizə çatdırım ki, həmin yoldaşlar bizə keçənlər müraciət edəndə, yəni yolların problemi ilə bağlı müraciət elədilər və biz həmin anda deyək ki, onlar müraciət edən vaxtdan həmin yerə qum çınqıl deməli qarışığı töküb, deməli xüsusi texnikə vasitəsindən həmin yer hamarlanmışdır. Yəni ümumiyyətlə şəhər ərazisində həmin elik ərazilər ki, var ki, orada yeni yaşayış masivləridir, yəni asfaltlama işləri yoxdur, müəyyən səbəblərdən qoyulmayan əraziləri. Deməli biz iş planına uyğun olaraq ora çınqıl örtüyü ilə hələ ki, də tökürük ki, yəni ki, insanların gediş-gəlişində problem yaranmaz.